Reala baxırsınız, biz hazırda Suraxanı rayonu ərazisində yerləşən 278 nömrəli məktəbdəyik. Güclü külək nəticəsində məktəbin bir korpusunun dam örtüyü uçub və dərhal əraziyə, yəni hadisə yerinə Bakı Şəhər Təhsil Dairəsinin mütəxəssisləri cəlb olunub və ilkin təhlükəsizlik tədbirləri görülüb və hazırda əraziyə baxış keçirilir və baxışdan sonra hadisə ilə bağlı müvafiq rəy veriləcək və bu rəydən sonra dam örtüyünün yenidən bərpası ilə bağlı işlər aparılacaq və siz hazırda kadrlardan ərazinin hansı vəziyyətdə olduğunu görürsünüz. Qeyd edək ki, güclü külək bugün səhər saatlarından etibarən daha da kəskin formada başlayıb və küləyin sabah da davam edəcəyi gözlənilir. Güclü küləyin törətdiyi fəsad yalnız bu məktəbdə deyil və bir çox yerlərdə də müşahidə olunub. Aldığımız məlumata görə 600 abonentin qazın təchizatında belə problemlər yaranıb. Hazırda bir daha qeyd edelim ki, biz Real Televiziyası olaraq 278 nömrəli məktəbdə çəkiliş aparırıq. Bura gəlişimizdə əsas məqsəd güclü küləyin məktəbin dam örtüyünü uçurmasıyla bağlıdır və bu kadrlardan da bir daha görünür. Demək olar ki, məktəbin bir hissəsinin, korpusunun bir hissəsinin dam örtüyü ümumiyyətlə yoxdur və bu ərazidən keçərkən də təhlükə yarada bilər və növbəti saatlarda nələrin başı verəcəyi hələ ki məlum deyil. Sırf bu məqsədlə Bakı Şəhər Təhsil İdarəsinin mütəxəssisləri də əraziyə cəlb olunub. Hazırda bu ərazidə küləyin güclü olması səbəbindən, yəni danışıqda belə çətinlik yaranır. Yəni hətta yerində belə dayanmaq mümkün deyil. Ona görə biz bir daha sizə ərazini göstəririk və bir daha qeyd edelim ki, 278 nömrəli məktəbin dam örtüyünün korpusunun bir hissəsinin dam örtüyü tamamilə uçub və yararsız vəziyyətə düşüb. Bu da bir daha küləyin fəsadsız ötüşmədiyindən xəbər verir. Realı izləməkdə davam edin.